Salam əziz dostlar, hər vaxtınız xeyir olsun. Bugün sizlere 1. Qarabağ Savaşı'nın 13 yaşlı döyüşçüsünü təqdim edəcəyik. Əslində bu şəxsi bir çoxlarınız tanıyırsınız. Sosial şəbəkələrdə həmin şəxs barəsində geniş məlumatlar dərc olunub. Söhbət əslən Yevlax rayonundan olan Rahib Şərifovdan gedir. Az sonra Rahib Şərifovla biz bağlantı yaratmağa çalışacağıq. Artıq bu müsahibəni qeyd etdiyim kimi bir çoxlarınız izləmişsiniz və onun necə şücaətli birisi olması ilə bağlı məlumatlar almışsınız. İndi Rahib bəydən biz döyüşlərə necə qoşulması ilə bağlı məlumatlar alacağıq. Artıq Rahib bəy xəttədir. Rahib bəy, hər vaxtınız xeyir olsun. Özünüz barəsində qısa məlumat verin və necə oldu ki, bu döyüşlərə qatıldınız? Ben Şərifov Rahib Zirəddin oğlu, Yevlax rayonu Tanıqullar kəndindən adan olmuşam. Tanıqullar kəndində də məktəbə getmişəm. Rusu vətənpərvərlik yarandı da, SSR-nin vaxtında doğulmuşam. O vaxt SSR-nin vaxtında da Pavlik Morozov var idi. Yadınızda gələr gəlməz 41-45-i. O Pavlik Morozovdan məktəbdə keçirdilər dərslər. Bu bizim 92-ci ildə də müharibə şey olanda, başlayanda vətənpərvərlik yarandı için mən qaçdım getdim evdən. Bir 2-3 nəfər qaçmışdıq kətdən, onlar o vaxtı tutdular hərbi polisçiləri. Amma mən keçdim getdim o yüzden. Keçdim elə o gedən getdim öydə o qalan qaldım. Atam, valideynlərim axtardı məni, gəldi, tapdılar, dedim mən serini aparsan da yenə qayıdıb gələcəm da. 3 il 3 ay olmuş. Avtobusa mindik getdik Tərtər şəhərinə, Tərtər şəhərindən də Ağdərəyə tərəfə keçdik. Keçdik, o uşaqlar tutdular amma mən keçdim getdim. Getdim orada bir batalyon vardı, 002, koşuldum oraya, 002 nömrəli hərbi hissəyə, Səlimov Mehman idi o vaxtı, komandir ças. Bunlar da dedi, ay bala, get evə, belə qaytarırdılar dala, dedim, mən seyirinə nə qədər qaytarsan da, mən seyirinə dala qaydacam da, gələn böyle. Bax, belə-belə başıma işlər geldi, valla çox şeylər yadımdan çıxıbdı. Mənim yavaş-yavaş belə örgəndiyim gibi, belə uşaqlar mənim çox, belə vətənpərvərlik yaranmışdı, uşaqlar mənim başın üstündə saxlayırdı. Bəzi o vaxtı çəkilişə zada gəlirdilər, çəkirdilər məni tez-tez o hərbi hissəyə. O vaxtı qaçanlar zadlar var idi, da onlara zada göstərirdilər, televizorlarda tez-tez göstərirdilər məni. Mənim özümdə çox vətənpərvər insanım, vətənimdən ötürü, xalqımdan ötürü canımdan da keçirəm. İki döyüşüm başladı, mənim Kəlbəcər tərəfdən başladı. Murovdağdan, Kəlbəcərin yanşaq, Qamışlı kəndi. Ondan sonra Ağdamda olmuşam, Gülüstanda olmuşam. Vallahi qorxu yox idi. Uşaqlar məni çox istəyirdi. Uşaqlar o məni çox istəməyə insana ruh verirdi, vətənpərvərlik. Mən çox adam deyirdi ki, halal olsun sənin qeyrətinə qurban olum. Azərbaycanda sənin kimi olanlardan lazımdır bizə. Çox lazımdır. Nətər deyim, sizə bütün komissiya zad gələndə məni görürdü, eləyirdi. Hamısı çox ruhlanırdı, şad olurdu, mən əskərlərin qabağına çıxardırdı ki, tək ki, belə oğlanlarımız çox olsun. Mən çox böyük hörmət, böyük izzət qazandım mən o hərbi hissədə. Həm özümə dostlar, çox tanışlarım olubdu. Burası çıxdım, getdim dinən, bu dost-tanış əlaqələr, zadlar kəsildi, elədi. Çox əskər yoldaşlarım, çoxsu institut oxumuş uşaqlar idi. Hal-hazırda bir ikisindən əlaqədəyəm, biri Türkiyənin səfiridir, hal-hazırdakı səfirimiz Əşaq müəllim Mamedov. Biri Respublika prokurorluğunda işləyir, Masallıdandır. Əlaqəmiz var, gedib gəlirəm. 2 yaşımda fikirləşirəm ki, o vaxt mən uşaq olmuşam da, getmişəm da, prosuma çox qəribə gəlir ki, mənim də bu vətənpərvəri için mən oyanıb da, getmişəm dala qayıtmaq söhbət deymişəm, yoxdur, öləcəm, qalacam. Neçə dənə silah mən təhvil vermişəm komandir çastıma gətirib. İndi belə otururam, fikirləşirəm, bir nəfər də olsun ki, indiyənə kim dayı öz, bir iki dənə əskəri yoldaşları bitirir, axtarır. Bir dənə nə devlət orqanı, nə bir tədbirlərdə, nə bir şeylərdə bir dəfə itirib axtarmazlar adamları. Gedirdin yerlərini örgənirdin, nədir, nədir ölüyor, hası silahı hardadır, koordinat orada yazanlar var idi, koordinatı yazırdı, məsələsi artilleriyə verirdi ki, 5 metr sağa, 5 metr sola, ya qabağa, belə bir sözlər deyirdi. Canlı qoşun, canlı ordusunu nə qədər kalikistvada adamlardır da, neçə nəfərdilər, bax, bunları, bax, hamısını örgənməyə gedirdik. Bizim üstümüzdə olan məndən başqa bəlkə bir
4 nəfər var idi starşılarımızda, komandirlərimiz, komandir zvodlarımız adına. Onlar götürürdü hamısını bloknota yazırdılar da öz şeylərinlə. Onların da hamısının çistataları var da. Yazmır ki, 5 dənə erməni gördüm. Nömrə ilə də daha, nömrə ilə. Onlar da özlərində nömrə ilə. Məsələn, 3, 3 nədir, onların özləri bilir də kitabda. Hamısını açırlar, baxırlar. 3 insanlardır, insan nə qədərdir. Belə bunlar hamısını. Çox şeylər öyrənmişəm, müəllim, hərbidə silah atmağı, uşaqlar sağ olsun, mağa öyrədiblər, hamısını atırdım. Ha, liboy silahdan istifadə eləməyi də bacarıram. Liboyundan bu dəqiqənin var, bu qoca vaxtımda, deyim, 46 yaşım var, bu dəqiqənin özündə də. Əlimə birdən birini silaha keçəndə götürürdüm, beləcə pistoleti sökürdüm, mağa belə baxırdı, qaytardı, yığırdım, mağa deyir, bunları haradan bilirsən, deyim. Elə olanda məndə arada bir iki dənə videom var, göstərirəm, bilirəm, ona bax, görürəm, kim olmuşam. Rahib bəy, bu məlum videonun çəkilişi prosesi necə baş verdi? Konkret olaraq sizi çəkmək üçün bir çəkiliş qrupası gəlmişdi, yoxsa təsadüfən hərbi hissədə çəkiliş apararkən sizi gördülər və sizdən müsahibə aldılar? Müdafiə Nazirliyində var idi, Dövlət Televiziyasına da çağırıblar, mən neçə dəfə Ədil müəllim var idi, bilmirəm, bəlkə tanıyarsınız, tanımazsınız, Astəfədə idi. Şəmistan Əlzamanlı var idi, ondan sonra Rahib Qəribli var idi, hər bir şey idi. Rahib Qəribli, bəli, bəli, bəli. Rahib Qəribli var idi, bax o çəkirdi. O da ki, bir dənə Quran kitabı, balaca Quran kitabı padarka eləmişdi, Rahib Qəribli. Biləcərdə olur, bu Vayenli Qaradokda olur. O biz bir başa elə bilir, hər bir hissədən xəbərdarlıq eləmişdilər ki, bizdə belə bir adam var. Uca mən onda, uca 952 nömrəli hərbi hissədə idim onda, Göygöldə. Perivod almışdım mən uca ora, bizim uşaqların bir batalyon qırıldı, bizim uşaqların bir qismini göndərdilər ora. Düz axıra kimi də uca o 952 nömrəli hərbi hissədə olmuşam. General gəlirdi, ora tez-tez, rəhmətli Rail Rzaif vardı general. Çox, mən çox istəyirdilər. Daha hərbidən məlim belə çıxandan sonra onların çoxsu vəzifədə idi. Milli qəhrəman Fəxrəddin Cəbrailov var idi. Hərbiçi olmaq istəmişəm, məlim. Göndərdilər məni hərbi məktəbə, sənədlərimiz adı yığdım, göndərdilər hərbi məktəbə, hərbi məktəbdən, valla Allahın olsun, o vaxtı Valeh Bərşadının vaxtı idi. Nətər deyim, belə biraz inciklik kimi olduğum, çıxdım buralardan, çıxdım, getdim Rusiyaya. 92 idi, 93 idi Ağdam çıxanda, bax onda mühasirəyə düşmüşdük, bir şəhidimiz oldu, Allah rəhmət eləsin, Tahir adlı bir uşaq idi, Şəmkirdən. Şofir o idi, cəhd tərpəndə çıxartdı maşını, biz də çayın içindən iməkləyə, aradasa 1 kilometr yolu ilə çıxdıq. Dalımızla ermənilər minamiyot dağıtdılar, snayperlə dağıtırdılar. Orada onda bir dənə şəhidimiz oldu orada. Onu da zorla müəllim çıxartdıq onu da. Və belə xatırlayıram bəzi şeyləri. Valla neçə il keçib üstündən Allahın dostum, biraz da bura Azərbaycana gəldim, biraz da nervi, zat, biraz Bakını özünüz bilmirsinizmi? 3-4 nəfər məmurdur, tanıyırlar, eləyirlər. Amma mən yenə gedib ağız açmıram müəllim eşkimi. Mən gedib narahat eləyən insan deyiləm ki, nömrəsi də var, nə zəng eləyib, narahat eləmirəm. Geç ona da imiş. Dərdim açıq deməmişəm ki, nə veteranlığım, nə mənim evim, nə veteran pulum. Mən heç nə almıram, nə eləmirəm, Allahın olsun. Bir-iki dənə qardaşlar var idi, Mingəçevirdən mənə zəng elədilər, videoya baxıb mənə zəng elədilər ki, xaş eləm, bizlə oturub bir stəkan çay içərdik. Onda onlar mənə biraz pul yığmışdı, mən götürmədim daha ki, Allahın olsun. Dedim, mənə əgər buna görə bir dənə rahat eləsəz, eləməyin da mənə. Mən dilənçi deyiləm ki, mən xalqımdan, vətənimdən ötürü döyüşmüşəm. Mənə palojnadır, hökumət ev vermir, qardaş, veterana döyüşünə. Məni kimi adam bir dənə də Azərbaycandır. Mənim adıma kitab da yazıblar. Bilməm, kitabın şəkilini göndərdim da sizə. Orada elə bil, primücud işini da məqalələrdən yazıblar da, biraz yazıblar. Həmin o kitabı yazan adam da Bərdənin bir dəqiqə icra hakimiyyətidir. Məlim, valla axırı döyüşdə, ağır döyüşlərdə olanda Quranan dostum, mən deyirdilər ki, nə olar, qadan alıb getmə qabağa. Mən həmişə qabaqda olmuşam, yaralının zadın yanında həmişə ta. Oradan özüm də atmışam, ey silahsa. Özüm də atırdım, tapa-tapa özüm də atırdım. Mən görəndə çox danlayırdılar ki, qadan almayın, mam alış deyirdilər, ay malış, nə olar, belə eləm. Sabir şey olsa biz gərək öləyik deyirdim. Allahın dostum. Sağ olsunlar uşaqlar, mən Allah rəhmət eləsin, çoxsu rəhmətə gedib şəhid olub.
Bəzilərinə məktəb adı zadı veriblər, o mənlə bir yerdə olanların. Elə orada Murov istiqamətində, ən çox Murov istiqamətində olmuşam, yuxarı yol evi, aşağıda yanşaqda, Qamışlıda, Qamışlının özündə. Ondan sonra sizə deyim, oradan sonra çıxıb getmişik Gülüstan tərəfə, bu yolun bu tərəfə, o tərəfdən. Onlar mən yadda qalan Ağdam oldu, bu Ağdam yadıma düşəndə bədən belə. Mən indi erməni bizi əsir tutsaydı orada, onları yaxşı deyək saldat idi, mənə balaca boy tutsaydılar, mənə tikə-tikə doğrayacaqdı. Özüm bilirsən də bu şərəfsizlər necə insanlar. Ta bildik məlum, yaman çıxdı, qanamız elə bil namaz tutdu oldu orada. Allah rəhmət eləsin Tahirə. Tahir çox cəld tərpəndi orada. Şəmkirlidi, Allah rəhmət eləsin, rəhmətə gedib Şəhidlər xiyabanında basırlar. Getmişəm bir iki dəfə üstünə getmişəm ora. Şəhərdə olmuşam, ermənilərə videomu göstərmişəm ki, mən protiv sizə qarşı döyüşmüşəm. Hamısına da göstərmişəm. Demişəm ki, bir dəqiqə də döyüşməyə sizlə də hazıram. Heç nə, çağırışda gəlmədi, mən dacı hərbi hissədən arayışlar da alıb vermişdim ki, vayankamata mən döyüşürəm, mənə qaz pulunu, çıx pulunu, o vaxtı pulsuz idi döyüşən ailələrə. O vaxtı mənim nə atam, nə anam qaz pulu, çıx pulu vermirdi. Mən bir dənə bu hərbidə, mənə o vaxtı bir dənə qaz pulu, çıx pulu, pulsuz olub da ayrı heç nə. Məktəbdən çox mənə şeylədilər, gəl dedim, yox gəlməyəcəm mən. Mən daha ki məktəbə gələndə hərbi formada gəlirdim, gedirdim silahlı milahlı. Məktəbdə öz müəllimlərim, tələb və yoldaşlarım, bizim kəndin məktəbli şagirdləri çıxırdı, hamısından otururdu, mənlə söhbət eləyirdilər. O vaxtı başqa cürə idi insanlar, müəllim canım yanımcılı idi, belə şeylər yox idi o vaxtı. İndi insanlar biraz aildi, bu internet çıxdı. Çox insanlara aiddir.